Bu ilin yanvar-iyun ayları ərzində turizm məqsədi ilə xarici ölkələrə səfər edən Azərbaycan vətəndaşları digər ölkələrdə 2.868.624 gecə keçiriblər. Yeniavaz.com açıqlanan rəsmi məlumatlara istinadən xəbər verir ki, xaricə səfər edən Azərbaycan vətəndaşları başqa ölkələrdə keçirdikləri gecələmələrin 35,4%-ni və ya 1.016.031 gecəni qohum və dostlarına, həmçinin özlərinə və ya ailə üzvlərinə məxsus mənzillərdə keçiriblər. Belə ki, ümumi gecələmələrin 25,7% və ya 737.910 gecəsi, qohum və dostların evlərinin 9,7% və ya 278.121 gecəsi isə özlərinə və ya ailə üzvlərinə məxsus mənzillərin payına düşüb. Rəsmi statistikada yer alan ölkələr arasında Koreya yeganə ölkə olub ki, həmin ölkəyə səfər edən Azərbaycan vətəndaşlarının nə qohum və dostlarının evində, nə də özlərinə və ya ailə üzvlərinə məxsus mənzillərdə gecələməsi qeydə alınmayıb. Ən çox qohum və dostlarının evində gecələmə Türkiyədə qeydə alınıb. Azərbaycan vətəndaşları bu ölkədə 326.960 gecəni qohum və dostlarının evində keçiriblər. Sonrakı yerlərdə Rusiya və Gürcüstan qərarlaşıb. Özlərinə və ya ailə üzvlərinə məxsus mənzillərdə keçirilən gecələmələrin sayına görə də Türkiyə birinci olub. Ondan sonra Rusiya və Gürcüstan gəlir. Xaricə səfər edən Azərbaycan vətəndaşlarının ümumi gecələmələrinin, eləcə də qohum və dostlarının evində, həmçinin özlərinə və ya ailə üzvlərinə məxsus mənzillərdə keçirdikləri gecələmələrin sayı belə olub.